Salam, xoş gördük. APA TV-nin efirində hadisədən sonra bələdçiniz Əbülfət Baxşəlidir. Həftə ərzində baş verən hadisələrə bir gün nəzər salıq. Balakəndə minik avtomobili idarə etmədən çıxaraq dərəyə aşıb. Hadisə Yevlax-Zaqatala Gürcüstan sərhəd avtomobil yolunun Balakən rayonunun Beşbulaq adlanan ərazisindən keçən hissəsində baş verib. Şəkidən Balakən şəhəri istiqamətində hərəkətdə olan Volkswagen Passat markalı minik avtomobili idarə etmədən çıxaraq yolun sol kənarındakı 4 metr dərinliyindəki kolkosla örtülmüş dərəyə aşıb. Xoşbəxtlikdə xəsarət alan olmayıb. Faktla bağlı araşdırma aparılır. Cəlilabadda mikroavtobus orta məktəb şagirdini vurub, nəticədə azyaşlı ağır xəsarətlər alıb. Mikroavtobusun törətdiyi hadisə Cəlilabad rayonunun Uzuntəpə kəndi ərazisində yerləşən orta məktəbin qarşısında baş verib. Daha dəqiq, Mercedes markalı mikroavtobusun sürücüsü kənd məktəbinin qarşısında 2016-cı il təvəllüdlü Sirac Həsənoğlu Rüstəmovu vurub. Qəza nəticəsində ağır xəsarət alan azyaşlı rayon xəstəxanasına aparılıb. Xəstə daxil olarkən onda qapalı kəllə beyin travması, başın təpə nahiyəsinin iri əzəmli çapılmış cırılmış yaraları, təyin olunmuş xəstəyə müvafiq cərrahi yardım göstərilmişdir. Tərəfimizdən hal-hazırda xəstə nəzarətdədir, müalicə alır, vəziyyəti stabildir. Baş vermiş hadisə üzrə hüquq mühafizə orqanları araşdırmalara başlayıblar. 8 aylıq körpə bədbəxt hadisə nəticəsində ölüb. Hadisə Astaranın Pensər kəndində baş verib. Astaranın Pensər kəndində 8 aylı körpə bədbəxt hadisə nəticəsində ölüb. Nənəsinin sözlərinə görə 8 aylı körpə manejdən yıxılaraq xəsarət alıb. Qohumları körpəni dərhal Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırsalar da, onun həyatını xilas etmək mümkün olmayıb. Gecə 23:55 radələrində Lənkəran rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə Astara rayon Pensər kənd sakini 2023-cü il təvəllüdlü Heybətov İslam İdrisoğlu daxil olmuşdu. Xəstəxanaya daxil olan zaman bioloji ölüm qeydə alınmışdır. Körpə meydi adət üzrə təhvil verilmişdir. Faktla bağlı araşdırma aparılır. Minalardan təmizlənməmiş ərazidə heyvan otararkən Tərtər rayon sakini Arzu Hacıyev minaya düşüb. O, aldığı xəsarətlərdən hadisə yerində həyatını itirib. Tərtər rayonunda mina hadisəsi baş verib. APA xəbər verir ki, bu barədə Azərbaycan Respublikası Daxili İşlər Nazirliyi, Baş Prokurorluğu və Mina Təmizləmə Agentliyinin mətbuat xidməti məlumatı yayıb. Məlumatda bildirilib ki, 2024-cü il 21 may tarixində Tərtər rayonu Həsənqaya kəndi ərazisində mina hadisəsi baş verib. 1965-ci il təvəllüdlü Hacıyev Arzu Nəcəfoğlu keçmiş təmas xətti yaxınlığında minalardan təmizlənməmiş ərazidə heyvan oturarkən minaya düşüb. O, aldığı xəsarətlərdən hadisə yerində həyatını itirib. Faktla bağlı Tərtər rayon prokurorluğunda araşdırma aparılır. Azərbaycan Respublikası Mina Təmizləmə Agentliyi, Daxili İşlər Nazirliyi və Baş Prokurorluq bir daha vətəndaşları təhlükəsizlik qaydalarına riayət etməyə, mina təhlükəsi işarələrinin göstəricilərinə diqqətlə yanaşmağa və bələd olmadıqları ərazilərə daxil olmamağa çağırır. Masallıda aralarında yaranan mübahisəyə aydınlıq gətirmək istəyən şəxslər arasında mübahisə qanla bitib. Belə ki, rayon sakini Aslan Ağzadə, Rusiyada yaşayan yerlisi Seymur Alışanovu ov silahı və kəsici alətlə qətli yetirib. Masallıda qətl hadisəsi baş verib. Hadisə ötən axşam saat 20 radələrində rayonun Şıxlar kəndi ərazisində qeydə alınıb. Masallı rayonunun Qasımlı kənd sakini 53 yaşlı Seymur Alişanovun ov silahı və kəsici alətlə qətl yetirilməsi ilə bağlı polisə məlumat daxil olub. Rayon hüquq mühafizə orqanlarının keçirdikləri tədbirlər zamanı həmin cinayət əməlini törətməkdə şübhəli bilinən Seymur Alişanovun həmkəndlisi 30 yaşlı Aslan Ağazadə saxlanılıb. İlkin məlumata görə hadisə şəxsi münaqişə zəminində baş verib. Belə ki, Rusiyada yaşayan və Rusiya vətəndaşı olan Seymur Alişanov vətənə dönüb. Aralarında yaranan mübahisəyə aydınlıq gətirmək üçün Aslan Ağazadə Seymurun olduğu yeməkxanaya gəlib. O, özü ilə gətirdiyi ov tüfəngi ilə Seymura atəş açaraq onu qətlə yetirib. Hadisə kənd arasındakı yeməkxanaların birində baş verib. Belə ki, Aslan ov tüfəngini götürüb Seymurun olduğu bu yeməkxanaya gəlib və atəş nəticəsində Seymuru burada qətlə yetirib və buradan da göründüyü kimi ov tüfənginin cirizi məhz stolun üstündə qalıb. Məlumat gəldi zəng telefonuma. Hər halda durdu, gəldi, belə hadisə olub bizim adlanan kənd yolunda. Gəldi, yola çatdıq, dedilər ki, bu vətəndaş Rusiya vətəndaşıdır, burada güllələmə hadisəsi olub. Aralarından sonra da aydınlaşdırdıq, gördük ki, bunların öz aralarında düşən münasibətlərdir, nə isə nə olub. Onu biz məlumatını dəqiq deyə bilmərik ki, nə hadisə baş verir.
Meyit daxili və xarici müayinə olunması üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Masallı rayon şöbəsinə təhvil verilib. Faktla bağlı rayon prokurorluğunda araşdırma davam etdirilir. Göyçayda 25 yaşlı gənc 45 yaşlı həmkəndisini qətl etdirib. Ətraflı süjetdən tanış olaq. Göyçayda baş verən qətlin bəzi təfərrüatları məlum olub. Qətlə yetirilən Rıza Əhmədovun qonşularının bildirdiyinə görə o mağazaya gedibmiş. Bir müddət sonra isə ölüm xəbərini eşidiblər. O çölə bari də çıxanda ördür. Səhər-səhər işə, axşam evə gəlirdi. İndi axşam deyir, düşüb harasa o market var aşağıda, uzar yolun üstündə. Orada deyir, sözləri çəpləşib, çıxardı bıçağı vurub uşağıda. Bıçaq zərbəsinin təsirindən hadisə yerindəcə həyatını itirən Rıza Əhmədovun ölüm xəbəri də elə qonşulardan birinə gəlib. Mən gecə elə bir zəng olundu, dedilər ki, belə bir hadisə olub, irzə var qonşuzda. Onu bıçaqlayıblar. Biz şəxsən eşitdik, çox belə təəssüf elədik. Yaxşı iki dənə evladı var, oğlu, qızı. Qızı dəsən universitetə hazırlaşır. Gizli satlarında Göyçayda qətlə yetilən Rızanın məhz bu məhəllədə yaşadığı qeyd olunur. Sakinlərin dediyinə görə Rıza sakit həyat tərzi sürən bir sakin olubdur. Nə tər olub, nəcə olub bilməm. Heç kimlə də işi olmayan bir adamdır. Belə mərifətli, qanacaqlı, belə tərbiyəli, işinə girib gələn, çörəyən qazanan, ailəsindən ötə əlləşən bir adam idi. Qeyd edək ki, hadisə Göyçay Ucar yolunun Kürt kəndindən keçən hissəsində qeydə alınıb. Rayon sakini 1999-cu il təvəllüddü. Mehdi Məmmədov aralarında yaranan şəxsi münasibətlər zəminində 1979-cu il təvəllüddü. Əhmədov Rıza Ağarızı oğluna kəsici alətdə ağır xəsarətlər yetirib. Cinayət əməlini törətməkdə şübhəli bilinən Mehdi Məmmədov saxlanılıb. Hazırda faktla bağlı Göyçay rayon prokurorluğunda araşdırma aparılır. Şəmkirdə kişi öz qohumunu toyuqçucu üstündə güllələyib. Faktla bağlı araşdırma aparılır. Şəmkirdə qohumlar arasında düşən mübahisə qanla bitib. Hadisə bugün səhər saatlarında rayonun Ağlavaşlı kəndində qeydə alınıb. Güllələnmə hadisəsi hazırda qarşımızda dayandığımız evin yaxınlığında baş verir. Hadisə səbəb qohumlardan birinin ev quşularının digərinin həyatına keçməsi olub. Bundan sonra qohumlar arasında mübahisə düşüb. Mübahisə zamanı Mahis Ələkbarov qohumu olan Naib Həsənovu döyüb məlumata görə. Bundan sonra Naib Həsənov əsəbləşərək özünə məxsus ov tüfəngi ilə Mahis Ələkbarova odlu silahdan atəş açaraq xəsarət yetirib. Qohum olan hər iki şəxsin yaxınları onların arasında hər hansı bir narazılığın olmadığını bildiriblər. Evdə qayın dalaşmırlar. Bir-birinin önə gediş-gəlişləri yaxşı idi. Mən eşitdim ki, bir-birindən dalaşırlar, nə bilim, nə üçün dalaşırlar, bilmirəm. Biri əm qızının yoldaşıdır, biri də əm oğludur. Elə də narazılıqlar yox idi, bir-birinə gediş-gəlişləri də var. Kənd sakini 1978-ci il təvəllüdlü Mais Ələkbərov güllə yarası ilə Gəncə şəhər Birləşmiş Xəstəxanasının tabeliyində olan Abbas Səhət adına xəstəxanaya yerləşdirilib. Xəstəxanadan bildirilib ki, Mais Ələkbərovun yarası tikilib, onun vəziyyəti normal olaraq qalır. Xəstənin sol əlində bir neçə yerində qırma yaraları vardı. Xəstəyə ilk tibbi yardım olaraq yardım göstərdi, yarası təmizləndi və xəstə şöbəyə qaldırıldı. Hal-hazırda xəstə stasionar şəraitdə müalicəsi davam edir. Araşdırma zamanı məlum olub ki, güllələnən şəxsi onun yeznəsi Naib Həsənov odlu silahla vurub. Hadisə ilə bağlı Şəmkir rayon polis şöbəsinin əməkdaşları həmin ünvana gələrək müvafiq tədbirlər həyata keçirib, araşdırmalar zamanı cinayəti törətməkdə şübhəli bilinən rayon sakini Naib Həsənov müəyyən olunub və o özünün müvafiq sənədləri olan ov silahı ilə birlikdə saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı araşdırma aparılır. Rusiyada yaşayan 16 yaşlı Azərbaycan vətəndaşı olan yeniyetmə həbs edilib. O, 10 yaşlı uşağı ayağından güllələyib. Rusiyanın Xanti-Mansiysk Muxtar dairəsində Azərbaycan vətəndaşı 16 yaşlı miqrant yeniyetmə 10 yaşlı uşağı ayağından güllələyib. Lentaz xəbər verir ki, qəflətən bir qrup yeniyetmənin biri tapancaya bənzəyən əşyanı 6 yaşlı uşağa tərəf tutub. Sonra isə digər oğlana atəş açıb, zərər çəkən isə onu bu davranışına görə danlayıb. Güllə onun budnayəsinə dəyib. Hüquq mühafizə orqanlarının nümayəndələri 16 yaşlı Azərbaycan vətəndaşını saxlayıb və ondan pnevmatik tapanca götürüblər. Məlum olub ki, o silahı az yaşlı dostundan alıb, yeniyetməyə qarşı xuliqanlıq maddəsi ilə cinayət işi başlanıb, o həbs edilib. Toz sakini Kür çayında batıb, onun yanında qonşusu və Özbəkistan vətəndaşı bir xanım da olub. Tovuz rayon sakini Kürdə batıb. Hadisə Kür çayının rayon ərazisindən keçən hissəsində qeydə alınıb. Məlumata görə, aşağı öysüzlü sakini 37 yaşlı Cavid Baxşəliyev, qonşusu Namik və Özbəkistan vətəndaşı olan bir xanımla çay ətrafına balıq tutmağa və istirahət etməyə gediblər. Bir müddət sonra onların istifadə etdiyi rezin qayıq suda batmağa başlayıb. 2-3 nəfər olublar, bir qız, 2 də bunlar. O yanında olan adamlar nə deyir? Deyir ki, nə bilim,
mindiklər kamer toru kəsən baxdı, bıçaq gedib kameri deşirib, o da boşalıb yerə yatdı. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları, Fövqəladə Hallar Nazirliyinin kiçik sularda xilas etmə xidmətinin dalğıc qrupu xilas ediciləri cəlb edilib. İtkin düşmüş şəxsin axtarışlarına başlanılıb. Faktla bağlı araşdırma aparılır. Hadisənin təfərrüatları aparılacaq araşdırmalardan sonra bəlli olacaq. Tovuz rayon sakini Şəmkir su anbarında batıb. Axtarışları aparılır. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Şəmkir su anbarının Tovuz rayon ərazisində düşən hissəsində balıq ovuna çıxdığı ehtimal olunan həmin rayonun aşağı Öysüzlü kənd sakini 1987-ci il təvəllüdlü Baxşəliyev Zabit Paşaoğlunun batması barədə məlumat daxil olub. APA xəbər verir ki, bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupları dərhal axtarışlara cəlb olunub. Hazırda axtarış işləri davam etdirilir. İsmailədə itkin düşmüş şəxsin meydi göldə tapılıb. İsmayıllı sakini evdən çıxıb və geri dönməyib. İsmayıllı rayonunun Kürdmaşı kənd sakini 1998-ci il təvəllüdlü Qasımov Əli Elmanoğlu dünən saat 17 radələrində evdən çıxıb və yaşadığı evdən bir neçə kilometr aralıda olan gölə gedib. İlkin məlumata görə o gölə çimmək məqsədi ilə gedib, həmin vaxtdan yaxınları ondan heç bir xəbər almayıb. Faktla bağlı araşdırma aparılır. Cəlilabadda 11 yaşlı qızı elektrik cərəyanı vurub. O, hadisə yerindəcə ölüb. Cəlilabad rayonunda 11 yaşlı qızı elektrik cərəyanı vurub. Hadisə rayonu Günəşli kəndində baş verib. Kənd sakini 2013-cü il təvəllüdlü Zəhra Neftiyeva elektrik cərəyanının vurması nəticəsində ölüb. Faktla bağlı araşdırma aparılır. Cəlilabadda xəstəxanaya müraciət edən 31 yaşlı kişi ölüb. Ətraflı təqdim etdiyimiz materialdan tanış olaq. Xəstəxanaya müraciət edən şəxs orada ölüb. Hadisə Cəlilabad rayon mərkəzi xəstəxanasında qeydə alınıb. Rayon sakini 31 yaşlı Vahid Nuriyev Cəlilabad rayon xəstəxanasına müraciət etdikdən bir müddət sonra onun öldüyü xəbər verilib. Qonşusunun dediyinə görə Vahid bir neçə dəfə xəstəxanaya müraciət edib. Bu gündə xəstəxanaya ayaqlarının şişməsi ilə bağlı müraciət edən Vahid Nuriyevə sistem köçürülüb. Onun yanında olan yaxınlarının sözlərinə görə sistem köçürüldükdən sonra xəstə şoka düşüb. Yaxınları bildirib ki, mərhum bir neçə dəfə həkimə müraciət edib, lakin hər dəfə ona gözləməyə məsləhət görüblər. Beləcə vəziyyəti daha da ağırlaşıb. Cəlilabad rayon mərkəzi xəstəxanasından isə Vahid Nuriyevin ölüm faktını belə izah ediblər. 24-5-ci ay 2024-cü tarixdə səhər saat 07:10 radələrində cinsiyyəti kişi olan 1993-cü il təvəllüdlü pasiyent Cəlilabad rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə aşağı ətrafların flebiti və dərin tromboflebiti diaqnozu ilə müraciət etmişdir. Xəstəyə təcili yardım şöbəsində ilkin tibbi yardım aparılarkən xəstənin halı qəflətən pisləşmişdir. Reanimasiya şöbəsinə qaldırılarkən xəstədə bioloji ölüm halı baş vermişdir. Meyit aidiyyatı üzrə təhvil verilib. Qeyd edək ki, Vahid Nuriyev iki uşaq atası olub. O, ailəsini dolandırmaq üçün günəmuz dişdə çalışıb. Bakıda çox mərtəbəli binada yanğın olub. Yanğına səbəb yuxarı mənzildə yaşayan şəxsin siqareti eyvana atması olub. Bakının Nərimanov rayonunda yanğın olub. Hadisə Koroğlu Rəhimov küçəsi 12 ünvanında baş verib. 9 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşən mənzilin mətbəx otağı və dəhlizi yanmağa başlayıb. Alov yuxarıda yerləşən mənzilin eyvan qapısına da keçib. Əraziyə cəlb olunan Fövqəladə Hallar Nazirliyinin əməkdaşları alovun qarşısını alıb. Evdə olan yanar konstruksiyalar küçəyə atılıb. Bina sakini bildirib ki, yanğın yuxarı mənzildə yaşayan şəxsin siqareti eyvana atmasından sonra başlayıb. Hadisə 10 nəfər təxliyə edilib. Qeyd edək ki, yanan mənzilin sakinləri kirayə yaşayanlardır. Avtomobil təmir seyxində yanğın baş verib. Hadisə Qax rayonunda baş verib. Faktla bağlı araşdırma aparılır. Qaxda avtomobil təmir seyxlərində yanğın baş verib. Hadisə mayın 20-si axşam saat 23 radələrində Xurşudbanın Atavan küçəsində Füzuli Mirzəyevə məxsus ümumi sahəsi 250 kvadrat metr olan 6 boksdan ibarət avtomobillərin təmiri seyxində baş verib. Yanğının söndürülməsi üçün Əraziyə Fövqəladə Hallar Nazirliyinin Qax rayon Dövlət Yanğından Mühafizə hissəsinin 2 yanğın söndürən maşını və şəxsi heyəti cəlb olunub. Yanğın zamanı bokslardan biri tamamilə, digəri isə qismən yanıb. Təmirə gətirilmiş bir avtomobil və yaxınlıqdakı tikililər yanğından mühafizə olunub. Yanğın zamanı xəsarət alan olmayıb. Faktla bağlı araşdırma aparılır. Bakıda mənzildən 54 min manatlıq qızıl zinət əşyaları oğurlayan şəxs saxlanılıb. Faktla bağlı cinayət işi açılıb.
Binəqədi rayonunda yerləşən evlərdən birində oğurluq edilib. APA Daxili İşlər Nazirliyinə istinadən xəbər verir ki, zərər çəkən polisə müraciət edərək evdə olmadığı müddətdə mənzilindən ümumi dəyəri 54 min manat olan qızıl ziynət, qol saatları və digər qiymətli əşyaların oğurlandığını bildirib. Binəqədi rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat tədbiri nəticəsində cinayəti törədən əvvəllər məhkum olunmuş Coşqun Həsənov saxlanılıb. Onun evinə baxış zamanı taladığı qızıllar, eləcə də mənzil oğurluqları zamanı qapıların açılmasında istifadə olunan xüsusi alətlər aşkarlanaraq maddi sübut kimi götürülüb. Qeyd edilib ki, Coşqun Həsənov oğurluq zamanı ətrafda olan müşahidə kameralarından yayınmaq və izi itirmək məqsədi ilə özü ilə həmin ünvana gətirdiyi çətir, papaq və maskalardan istifadə edib. Faktla bağlı Binəqədi rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Coşqun Həsənov barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Saxlanılan şəxsin digər analoji əməllərdə iştirakının olub-olmaması araşdırılır. Onun qanunsuz əməllərindən zərər çəkən başqa şəxslər varsa, bu barədə polisə müraciət edə bilərlər. Qaçaqmalçılıqda ittiham olunan Kanal 13 telekanalının rəhbərinin həbs müddəti uzadılıb. Kanal 13 internet televiziyasının rəhbəri Əziz Orucov barəsində seçilmiş həbs qəti imkan tədbirinin müddətinin uzadılması ilə bağlı məhkəməyə müraciət edilib. Səbail rayon məhkəməsində təqdimata baxılıb. Məhkəmə Əziz Orucov barəsində həbs qəti imkan tədbirinin müddətinin bir ay uzadılmasına qərar verib. Kanal 13 internet televiziyasının əməkdaşı Şamo Eminov barəsində də həbs qəti imkan tədbirinin müddəti bir ay uzadılıb. Qeyd edək ki, Əziz Orucov cinayət məcəlləsinin qaçaqmalçılıq qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən törədildikdə və torpaq üzərində mülkiyyət, istifadə və ya icarə hüququnu pozmaq maddəsi ilə ittiham edilir. Şamo Eminova isə qaçaqmalçılıq qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən törədildiyi də maddəsi ilə ittiham irəli sürülüb. Quba Dibadoğlunun isə istintaq müddəti uzadılıb. Ətraflı sujetdən izləyək. Quba Dibadoğlunun istintaq müddəti uzadılıb. Bu barədə Quba Dibadoğlunun qardaşı Qalib Toğrul məlumat paylaşıb. Vəkil Zibeydə Sadıqova APA-ya bildirib ki, istintaq orqanı tərəfindən onun barəsində seçilmiş ev tutarlığı qəti imkan tədbiri başqa yerə getməklə bağlı qəti imkan tədbiri ilə əvəz olunub. Onun ayağına taxılan elektron qolbaq açılıb. Həmçinin istintaq müddəti daha 3 ay uzadılıb. Qeyd edək ki, Quba Dibadoğlu ötən ilin iyul ayında həbs edilib. O ilk olaraq Cinayət Məcəlləsinin 204.3.1-ci maddəsi ilə təqsirləndirilən şəxs qismində cərimə Nərimanov rayon məhkəməsinin qərarı ilə onun barəsində 3 ay 26 gün müddətinə həbs qəti imkan tədbiri seçilib. Daha sonra ona qarşı Cinayət Məcəlləsinin 167-3.1-ci maddəsi ilə yeni ittiham irəli sürülüb. Bu il aprelin 22-sində Nərimanov rayon məhkəməsində keçirilən prosesdə Quba Dibadoğlu ev dustaqlığına buraxılıb. Sabiq Tabor komandiri həbs edilib. Onun barəsində Bakı Hərbi Məhkəməsində keçirilən prosesdə qərar elan olunub. Qərar əsasən komandir 5 il azadlıqdan məhrum edilib. Müdafiə Nazirliyinin hərbi hissəsinin rüşvət almaqda və mənimsəmədə təqsirləndirilən sabiq tabor komandiri Elnur Əliyev həbs edilib. Bu barədə Bakı Hərbi Məhkəməsi qərar qəbul edib. Hakim Rafiq Abbasovun sədrliyi ilə keçirilən məhkəmə prosesində hökm elan edilib. Hökmə əsasən istintaq dövründə barəsində həbs qəti imkan tədbiri seçilməmiş Elnur Əliyev 5 il müddətinə azadlıqdan məhrum edilib. O məhkəmə zalında həbs edilib. Hökmdə həmçinin ittiham olunduğu mənimsəmə epizodu üzrə ona cəza təyin edilməyib. Həmin hissə hökmdən xaric edilib. Qeyd edək ki, Elnur Əliyevə Cinayət Məcəlləsinin 311.2-ci maddəsindən əlavə eyni məcəllənin 179.1-ci maddəsi ilə ittiham verilib. İdman müəllimi Mehman Xəlilovun apellyasiya şikayəti üzrə məhkəməsi başa çatıb. Sumqayıtda 7 yaşlı uşağın ölümünə səbəb olmaqda təqsirləndirilən idman müəllimi Mehman Xəlilovun apellyasiya şikayəti üzrə məhkəmə başa çatıb. APA xəbər verir ki, Sumqayıt Apellyasiya Məhkəməsində hakim Məhəmməd Əli Rızayevin sədrliyi ilə keçirilən prosesdə qərar elan edilib. Qərara görə təqsirləndirilən şəxsin apellyasiya şikayəti təmin olunmayıb. Qeyd edək ki, ötən il aprelin 29-unda 2016-cı il təvəllüdlü Fərid Bakarovun Sumqayıt şəhər uşaq xəstəxanasında ölməsi barədə şəhər prokurorluğuna məlumat daxil olub. İlkin araşdırma zamanı 1994-cü il təvəllüdlü Mehman Xəlilovun Sumqayıt şəhəri ərazisində yerləşən məktəblərdən birində sambo idman növü üzrə keçirilən məşq zamanı Fərid Bakarova xəsarətlər yetirməsi nəticəsində sonuncunun həmin xəsarətlərdən ölməsinə əsaslı şübhələr müəyyən edilib.
Faktla bağlı Sumqayıt Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 126.3-cü maddəsi ilə cinayət işi başlanıb. Mehman Xəlilov iş üzrə şübhəli şəxs qismində tutulub. Daha sonra istintaq dövründə Mehman Xəlilova verilən ittiham dəyişdirilərək 120.2.4-cü maddəsinə ittiham verilib. Sumqayıt Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Mehman Xəlilov 19 il müddətində azadlıqdan məhrum edilib. Cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməsi müəyyən olunub. Özünü 12-ci imam kimi təqdim edərək, dələduzluq etməkdə təqsirləndirilən Aqil Babayevin cinayət işi üzrə məhkəmə qərarına verilən apellyasiya şikayətinə baxılıb. Özünü 12-ci İmam Mehdi kimi təqdim edərək 40 nəfərə qarşı dələduzluq etməkdə təqsirləndirilən Aqil Babayevin cinayət işi üzrə məhkəmə qərarından verilən apellyasiya şikayətinə baxılıb. Bakı Apellyasiya Məhkəməsində keçirilən prosesdə qərar elan olunub. Məhkəmə onun cəzasının 3 ay azaldılması barədə qərar çıxarıb. Qeyd edək ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmünə əsasən təqsirləndirilən Aqil Babayev 12 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Xatırladaq ki, Şaurma nömrə 1 restoranlar şəbəkəsinin şəriki olmuş Aqil Babayev Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsi tərəfindən həbs edilib. O, dələduzluq, külli miqdarda ziyan vurmaqda ittiham olunur. İş üzrə zərər çəkmiş şəxslərə 2 milyon 500 manat ziyan dəydiyi iddia olunur. Gəncə Apellyasiya Məhkəməsində 10 yaşlı Nərmin Quliyevanın qətlində təqsirləndirilən İlkin Süleymanov barəsində olan hökmdən verilən apellyasiya şikayətləri üzrə məhkəmə prosesi davam etdirilib. Tovuz rayonunda 10 yaşlı Nərmin Quliyevanın qətlində təqsirləndirilən İlkin Süleymanovun barəsində olan hökmdən verilən apellyasiya şikayətləri üzrə məhkəmə prosesi davam etdirilib. Gəncə Apellyasiya Məhkəməsində keçirilən prosesdə prokuror çıxışında apellyasiya şikayətinin təmin edilməməsini, Gəncə Ağır Cinayətlər Məhkəməsinin qərarının qüvvədə saxlanılmasını istəyib. Daha sonra çıxış edən zərər çəkmiş tərəfin vəkili isə təqsirləndirilən İlkin Süleymanova verilən cəzanın ağırlaşdırılmasını istəyib. Təqsirləndirilən şəxsin vəkilləri isə gələn prosesdə çıxış edəcəklərini bildiriblər. Məhkəmə prosesi iyulun 10-da davam etdiriləcək. Deputat Fazil Mustafaya qarşı sui-qəsd cəhdi ilə bağlı saxlanılan Emin Əliyarov, Rəşad Əhmədov, Azər Sərcanov, Elşad Əskərov və Sabur Şirinovun cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Prosesdə təqsirləndirilən şəxslərin istintaqa verdiyi ifadələr elan olunub. Deputat Fazil Mustafaya qarşı sui-qəsd cəhdi ilə bağlı saxlanılan Emin Əliyarov, Rəşad Əhmədov, Azər Sərcanov, Elşad Əskərov və Səbuhi Şirinovun cinayət işi üzrə növbəti məhkəmə iclası keçirilib. Təqsirləndirilən şəxs Rəşad Əhmədovun istintaqa verdiyi ifadə elan edilib. O ifadəsində digər təqsirləndirilən şəxs Azər Sərcanovdan silah aldığını deyib. Mənə dedi ki, silah verəcəm, bunu saxlayarsan. Sonra getdi, çöldən idman çantası gətirdi. Çantada 7 güllə və patron var idi. Həmin axşam idman çantasını və 10 kilogram kərə yağı alıb evə qayıtdım. Azər deyirdi ki, Fazil Mustafa dini tənqid edir. Ona görə onu öldürəcəm. İranda vali adında dostum yaşayır. Sonuncu görüşümüzdə Azərin Fazil Mustafanı öldürəcəyi təqdirdə dəstək verəcəyini dedi. Dedim, necə dəstək? Dedi, pul verəcəm. Sonra İranda yaşamağa kömək edərəm. Bu məqsədlə mənə 30 min dollar pul verdi. Qeyd edək ki, Daxili İşlər Nazirliyinin və Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşlarının birgə keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində terror aktını törətməkdə şübhəli bilinən şəxslər tutularaq istintaqa təhvil verilib. Geridə qoyduğumuz həftə ərzində yaşanan hadisələri bir daha nəzər saldıq. Çalışın təhlükəli hadisələrdən uzaq olun. Gələn həftə eyni zamanda, eyni məkanda hadisədən sonra görüşərik.